Tarel Asadov bizə təzminat verməlidir. Vergiləri hər il biz ödəmişik bələdiyyəyə. O bizim vergi pullarımızın təzminatı ödəməlidir. Məhkəmə bu arada qətnamə çıxarmalıdır. Yoxsa qismən olmamalıdır. Məhkəmə hansıza münasibətə görə qismət olmamalıdır. Nə yazdım iddiada o olmalıdır. Kanalımıza müraciət edən Fətullah Qurbanov iddia edir ki, onun həmkəndlisi Tariyel Əsədov 560 nəfərə məxsus olan 78 hektar çay bağını mənimsiyib, yandırıb və otlaq sahəsinə çevirib. Fətullah Qurbanovun sözlərinə görə bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi başda olmaqla müxtəlif aidiyyatı qurumlara müraciət ediblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndəsi tərəfindən sözü gedən sahə 35 hektar olaraq hesablanıb və sözü gedən şəxs məsuliyyətə cəlb edilməyib. Deyir ki, bundan əlavə həmin torpaq sahəsinin vergisini də torpaq sahibləri ödəyib, lakin ödədikləri məbləğin təzminatını da ala bilmirlər. Təfərrüatlar video reportajda. Bizim həmkəndlimiz Tariyel Əsədov kimya müəllimi 560 nəfərin torpaqlarını zəbt edərək özünə götürmüşdür. Dəfələrdə, illərdə ona demişik ki, bizim torpaqlarımızı bırax. O demişdi ki, mən torpaqları bıraxmıram, torpaqları öz belinizə yükləyin, aparın özünüzlə. Demək, bütün Azərbaycanda hakimiyyət orqanlarına müraciət bizdən əvvəllərdə, biz də müraciət etmişik, lakin nəticəsiz qalmışdı. 19-cu ildə, 2019-cu ildə Tariyel Əsədov 560 nəfərə məxsus olan çay bağını yandıraraq oranı otlaq sahəsini eləmək istəyirdi. Biz bu arada Ekologiya Respublikanın bütün təşkilatlarına şikayət elədi. Hətta prezidentinə, baş prokurorunda. Mən bunu demək istəyirəm ki, SSR-in dövründə birdən çay kolunu yandıranda o ya həbs olunurdu, ya cərimə olunurdu. 78 hektar çay bağını bu adam yandırıb, ekologiyadan gəlib 35 hektar torpağı yandırılması barada arayış verib. Barasında heç bir tədbir görülməyib. Görəsən, bu ekologiya nəyə lazımdır? Çay bağında olan torbaların 500 metr uzunluğunda əsənqovi hamısını söküb, aparıb, yarısını satmışdı, yarısını da tövləsində istifadə eləmişdi. Çay torpaq sahalarımızı dibindən kəsərək məhv etmiş, atmışdır, yandırmışdır və orada ot sahası özünə örüş yeri eləmişdi və pul qazanmışdı. Hər sahadan yığılan pullar, ot paçkası bu eləyirdi. 3 manat, 5 manatdan satmışdır. Çay külləri indi biz yığanda bizə 5 qəpik pul verirdi. Torpaqlar bizimdir. Tariyel Əsədov bizə təzminat verməlidir. Vergiləri hər il biz ödəmişik bələdiyyəyə. O bizim vergi pullarımızın təzminatı ödəməlidir. Məhkəmə bu arada qətnamə çıxarmalıdır. Yoxsa qismən olmamalıdır. Məhkəmə hansıza münasibətə görə qismət olmamalıdır. Nə yazdım iddiada o olmalıdır. Məhkəmənin də öz vicdanları olmalıdır. Bir də əlavə elə bir demək istəyirəm ki, Tariyel Əsədov deyir ki, bunu mənə Astarayın İcra Hakimiyyətinin başçısı Qazanfar Ağayev tapışırmışdır ki, mən özüm üçün şirkət açım, MMC və çay bağları, onun torpaqlarını hamısını zəbt edərək götürüm. Özü də hamısını, bu necə biclik işlədir. Bələdiyyənin sədri olub bu adam. Bu torpaqların yerlərini bilib. Torpaqlarını, hamısının yerlərini biləndən sonra torpaqlarını bütün kənd adamların, 560 nəfərin aqda olan, torpaq aqdında olan cizgiləri çay bağına da cizgilərini çıxartmış, hətta pay torpaqlarını da tutmuşdur. Və bundan əlavə o torpaqların hansısa kiməsə qardaşlarına satıb, indi də vermək istəmir. Onu xahiş edirəm, bu barədə
bizə yardım edəsiniz. Cənab prezident, Mehriban xanım, bizə kömək edəsiniz. Kömək məhkəmələrə göstəriş verilsin. Bu haqsızlıqları yerdən götürülsün. Qismən ödənilən olmayacaq. Təzminat 22 ildir mənim torpağımı əkib becərir, satır. Mən ondan təzminat tələb edirəm. Amma məhkəmə deyir ki, qismən ödənilir. Xeyr, qismən olmamalıdır. Tam ödənilməlidir. 40 nəfərdən çoxuq iddiaçılar. 40 nəfərdən çoxdur. Bunu hökumətin əleyhinə nəyə lazımdır bu məhkəmələri qaldırırlar?